Şimali Ossetiya Vəkillər Palatası azərbaycanlı Elman Paşayevin vəkillik statusunu ləğv edib. Bu barədə Federal Vəkillər Palatasından bildirilib. Vəkillər Kollegiyası Şurasının qərarı ilə Paşayev vəkil statusundan məhrum edilib deyə qurumun mətbuat xidməti bildirib. Paşayevin vəkillik statusundan bir il müddətinə məhrum edildiyi qeyd olunub. Qeyd edək ki, azərbaycanlı vəkil Elman Paşayev bu ilin iyun ayında Moskvada ölümlə nəticələnən yol nəqliyyat hadisəsi törədən Mikhail Yefremovun vəkili olub. Məhkəmə hökmü ilə Mikhail Yefremov 8 il müddətinə azadlıqdan məhrum edilib.